Salam hörmətli izləyicilər. Milli Məclisin Müdafiə Təhlükəsizlik və Korrupsiyayla Mübarizə Komitəsinin üzvü Elman Məmmədov Müdafiə Nazirinin birinci müavini, Silahlı Qüvvələrin Baş Qərargah rəisi Nəcməddin Sadıqovun vəzifədən azad olunmasına münasibət bildirib. Elman Məmmədov deyib ki, uzun illərdir Nəcməddin Sadıqov haqqında çox şübhəli, müəmmalı, xoşagəlməz fikirlər daim mətbuatın gündəmində olub. 44 günlük vətən müharibəsi dövründə Nəcməddin Sadıqov sanki yoxa çıxdı. Onun haqqında heç bir məlumat olmadı. Müharibədə iştirak edirmi, etmirmi? Bu barədə bir məlumat gözə dəymədi, deyə Elman Məmmədov söyləyib. Deputat qeyd edib ki, keçən illər ərzində Nəcməddin Sadıqovun xəyanətkar olması barədə məlumatlar oxuyub. Onun sözlərinə görə Nəcməddin Sadıqov haqqında şübhələr yazılanma təsdiqini tapdı. Təsdiq olundu ki, Nəcməddin Sadıqov tutduğu vəzifənin öhdəsindən layiqincə gəlməyib və vəzifəsinə uyğun olmayıb. Buna görə də işindən azad edilib. Millət vəkilinin fikrincə, digər məqamları Müdafiə Naziri Nəcməddin Sadıqovun iş yoldaşları dəqiq bilərlər ki, o nə işlərlə məşğul olub və niyə işdən azad edilib. Müdafiə Nazirliyi yanvarın 28-də məlumat yayıb ki, Nəcməddin Sadıqov hazırda Azərbaycan ordusunda xidmətdə deyil. Qeyd olunub ki, o ordu sıralarında ehtiyata buraxılıb. Nəcməddin Sadıqov 1956-cı ildə anadan olub. O, 1993-cü ilin noyabrında Müdafiə Nazirinin birinci müavini, Silahlı Qüvvələrin Baş Qərargahın rəisi vəzifəsinə təyin edilib. Vətən müharibəsi dövründə isə Nəcməddin Sadıqovun adı Müdafiə Nazirliyinin rəsmi saytının rəhbər şəxslər bölməsindən çıxarılıb.